Azərişıq Açıq Səhmdar Cəmiyyəti işğaldan azad edilən ərazilərdə xüsusi əhəmiyyət kəsb edən strateji obyektlərin elektrik təchizatının təcili təmin olunması üçün Azərişıq Qarabağda layihəsi çərçivəsində təxirəsalınmaz tədbirlər həyata keçirir. Prezident İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun işğaldan azad etdiyi Qarabağ bölgəsində bütün həyat təminatlı sahələrdə, o cümlədən elektrik enerjisinin təminatı sahəsində də geniş miqyaslı işlər görülür. Hazırda Azərişıq əməkdaşları cəbhə boyu bölgələrdə düşmənin mülki obyektləri hədəfə alması nəticəsində baş verən qəzaların aradan qaldırılması və bərpa işlərini gecə-gündüz operativ şəkildə yerinə yetirirlər. Azərişıq ASC işğaldan azad olunmuş ərazilərdə texnoloji yeniliklərin, İnnovativ yeniliklərin tətbiq olunduğu yeni güc mərkəzləri, paylaşıcı şəbəkələrin yaradılması ilə bağlı layihə üzərində işləyir, hansı ki bu layihə mərhələli şəkildə reallaşacaq. Buna qədər isə işğaldan azad olunmuş bəzi ərazilərdə vacib obyektlər elektrik enerjisi ilə təmin etmək üçün yeni 10 kilovatlıq xətlərin çəkilişinə başlayıb, bununla əlaqədar artıq mal material da gəlib, hansı ki Azərişıq Qarabağda layihəsi çərçivəsində həyata keçirilir. Azad olunan ərazilərdə yeni güc mərkəzlərinin yaradılması, ən müasir texnologiyalardan elektron tipli relay mühafizəsi və avtomatika sistemlərinə məsafədən dispetçer idarə etmə sistemini tətbiq etməklə elektrik xətlərinin çəkilməsi üzrə layihələr hazırlanıb və mərhələli şəkildə həyata keçirilməsi nəzərdə tutulub. Bu layihələr yerinə yetirilənədək Azərişıq işğaldan azad edilən ərazilərdə xüsusi əhəmiyyət kəsb edən strateji obyektlərin müvəqqəti elektrik təchizatının təcili təmin olunması üçün Azərişıq Qarabağda layihəsi çərçivəsində tədbirlərin həyata keçirilməsi başlayıb. Cəmiyyət əmindir ki, işğaldan azad olunan torpaqlarımızın hər bir nöqtəsinin elektrik enerjisi ilə təmin edilməsi üçün lazım olan bütün imkanlardan istifadə etməklə bu işin də öhdəsindən layiqincə gələcək. Kərəm Ələsgərov, Aytan Qurbanova, ATV Xəbər.